Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində sizə yeni bir mənzil təqdim edəcəm. Qanuni bir otaqlı 35 kvadrat metrdir sahəsi. Giriş qapısıdır. Girişin sağında hamam otağı yerləşir. Proyekt bu şəkildədir. Deməli, dəhlizin sonunda zalı, burada mətbəxi, burada isə yerləşir hamam sanuzeli. Hamam otağı tam təmirlidir. Bir mərtəbəli 6 mərtəbəli binadır. 4-cü mərtəbəsində yerləşir. Sürətli lifti mövcuddur. Məktəbin bağçanın düz yanında yerləşir, hörmətli izləyicilər. Bax belə bir koridor mətbəxini sizə hamam otağını sizə göstərdim. Burada yerləşir mənzilin mətbəxi. Nəzərinizə çatdırım ki, su, qaz və elektrik enerjisi fasiləsizdir. Bina tam yaşayışlıdır. İstəsəniz iki otağa da düzəldə bilərsiniz. Bütün mebel və texniki avadanlıqları ilə birlikdə satılır. Bura mətbəxidir. Dəhlizin sonunda yerləşir zalı. Kombisi, radiatorlar quraşdırılıb, tam hazır vəziyyətdədir mənzil. Bax belə bir zal. İstəsəniz mətbəxi zalın başına keçirib studiya zal və bir yataq otağı kimi istifadə etməyə mümkündür. Bax belə bir evdir. Məktəbə, bağçaya piyada məsafəsində Xırdalanın yaxşı yerində yerləşir. Burada eyvan sahəsidir. Kombi qazın sayğacı eyvanda quraşdırılıb. Hal-hazırda kirayədədir. 75 min manata təklif edilir. Qiymətdə razılaşma da mümkündür. 35 kvadrat metrdir. Yeni binada yerləşir. 3 saylı məktəbə yaxın, Şahurma nömrə 1-in yanında. Almağa tələsin, sağ olun, sağ olun.